Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tanınmış meyxanacı vəfat etdi. Meyxanacı Xəyyam Əhmədli vəfat edib. Günün xəbərləri musavat.com-a istinadən xəbər verir ki, bu barədə sosial şəbəkədə jurnalist Vilayət Muxtar məlumat paylaşıb. Qeyd edək ki, Xəyyam Əhmədli uzun müddətdir ürək çatışmazlığından əziyyət çəkirdi. Xatırladaq ki, Xəyyam Əhmədli 1980-ci ildə Bakının Xətay rayonunda Əhmədli yaşayış massivində anadan olub. Ali təhsil almayan Xəyyam meyxana sənətində özünə məxsus üslubu ilə tanınıb. Ailəlidir, övladı yoxdur. Son illər Xəyyam Əhmədli sağlamlıq problemləri ilə mübarizə aparırdı. O 2018-ci ildə ürəyindən anca əməliyyatı keçirib. 2023-cü ildə isə insult keçirib və ağır ürək problemi ilə əlaqədar xəstəxanada müalicə alırdı.